Şuşa bəyannaməsinin imzalanması Azərbaycan və Türkiyə arasında hərbi əməkdaşlığın daha da dərinləşməsi üçün yaşıl ışıq yandırıb. Belə ki, artıq qardaş ölkənin Azərbaycanda hərbi bazasını qurması daha real görünür. Bu isə bəzi dövlətləri həmişəki kimi narahat edir. Bu istiqamətdə müzakirələrin qızğın getdiyi bir vaxtda Rusiya prezidentinin sözcüsü Dmitri Peskov Türkiyənin Azərbaycanda hərbi baza yaratması istəyinə belə reaksiya verib. Türkiyə Azərbaycanda hərbi baza yaradarsa, Rusiya müəyyən addımlar atmalı olacaq. Rusiya Türkiyənin hərbi baza qurma istəyini yaxından təqib edir. Türkiyənin bu həmləsi qarşısında Rusiya öz təhlükəsizliyini və maraqlarını təmin etmək üçün addımlar atmalı olacaq deyə Peskov əlavə edib. Bunu o ölkə deyir ki, özünün Azərbaycanın hazırda düşməni olan Ermənistanda hərbi bazası var və indi də o bazasının daha da genişləndirilməsindən danışır.